ortadaki binanı görürsünüz. İki yeni tikili, tam dikilim yani iki yeni tikili arasındaki o binada biz 7 ilə yaxın kirayədə yaşamışıq. Çətin məsələdir, mən sizə deyim. Çünki siz həm bir gənc ailə olaraq, eyni zamanda normal bir insan olaraq müəyyən sözün belə deyə yaxşı mə lükslər var da ondan kənarda qalırsınız. Düşünürsən ki mən bu işi görüm. Sən ki yox mənim evim yoxdur pul xərcləməyim. Seymur Kazımov 16 ilə yaxındır Azərbaycanda müstəqil jurnalist kimi çalışır. O deyir ki, ölkədə media mühiti azad deyil, həm də jurnalistlərin sosial statusları çox aşağı səviyyədədir və ya yoxdur. Elə buna görə də hökumətin hər dəfə kütləvi informasiya vasitələri nümayəndələrinə ev hədiyyə etməsi zamanı jurnalistlər arasında xoşa gəlməz hallar yaşanır. Bina tikilməsi özü nə qədər doğru məsələ deyildirsə, ev bölgüsü də bir o qədər doğru deyil, doğru aparılmır. Yəni ona görə bu cür mübahisələrin olması normaldır. Yəni çünki fikir verin nə deyirlər? Arqument mən dövlətçiliyə xidmət eləmişəm, mənə ev verilir. Dövlətçilik deyəndə nəyə nəzər? İşləmirsən, pul qazanmışsan, maaşı almışsan da. Yəni belə baxanda biz hamımız dövlətçiliyə xidmət edirik. Hamımız Azərbaycan dövlətinə xidmət edirik də. Başqa dövlətə xidmət eləmirik axı. Azərbaycan dövlətində yaşayırıq. Jurnalist kimi nə edirik? Cəmiyyətimizi informasiyayla təmin edirik. İndi o dövlətçilik anlayışı onlarda nədir, mən bilmirəm. Mən doğrudan da dövlətimə xidmət edirəm. Artıq bir müddətdir ki, Azərbaycanda jurnalistlər üçün 3-cü binanın bölgüsü müzakirə edilir. 2013-cü ildə Kiv nümayəndələrinin istifadəsinə verilən 1-ci binada 156, 2017-ci ildə və 2020-ci ildə tikilən binaların hər birində isə 255 mənzil olub. İlk iki bina sahiblərinə Milli Mətbuat günündə Prezident İlham Əliyevin iştirakı ilə verilib. Jurnalistlər üçün tikilmiş evin istifadə verilməsi bugün baş verir. Deyə bilərəm ki, bu təşəbbüs dünya praktikasında ilk dəfədir ki, reallaşır. Və şadam ki, bu sahədə də Azərbaycan öz liderliyini göstərir. Bir nümunə əlbəttə mənim bugünə qədər ki, öyrəndiyim təcrübədə yoxdur. Yəni konkret olaraq hansısa demokratik ölkədə jurnalistə ev verilməsi bu formada hər halda bütün jurnalistlər bir növ burada çox iki tərəf var da bir ictimai rəydə çox anormal qarşılanardı. İki jurnalistlər bir mənalı olaraq bunu özlərinə həqarət hesab eləyərdilər. Çünki jurnalistə bir rüşvət vermək, təklif etmək belə ona həqarətdir, onun aşağılamaqdır. Sayəsində əmək haqqlarının çox aşağı səviyyədə olmasıdır. Misal üçün, rəsmi bu yaxınlarda televiziyanın bağlı açıqlanan məlumatlarda məlum oldu ki, ortalama əmək haqqı televiziyalarda 400-500 manat arasındadır. Bu eləm ortalamadır. Yəni, o deməkdir ki, ola bilək ki, maaşlar ondan da aşağıdır. Median maaşlar ondan da aşağıdır. Yəni, bu da problem var. Yəni, o insanlar müvafiq olaraq müraciət edə bilirlər. Heç adi ipoteka müraciət edə bilirlər. Çünki ilkin ödəniş 10.000 manat ola bilər, 5.000, 10.000, 6.000 manat ola bilər. Bu da çox yüksək məbləğdir. Yəni, bununla problemlər var və mənim fikrimcə, dövlət bu tərəfdən həll etməlidir məsələni. Jurnalistikaya hökumətin dəstəyinə ehtiyac yoxdur. Jurnalistikanın fəaliyyətini qanunlar, onun peşə kodeksi, jurnalistin etik fəaliyyət normaları, bunlar tənzimləyir. O xəbəri yayarkən nəyə üstünlük verməlidir, tutaq ki, xəbəri emal edərkən necə etməlidir, maraqlı tərəflərin maraqları necə qorunmalıdır, balansı necə qorumalıdır, xəbəri necə dəqiqləşdirməlidir, dəqiqləşdirməyə bilmədiyi xəbəri necə verməlidir. Bütün bunların hamısı jurnalistin işidir. Hökumətin işi isə bunu qanunla tənzimləmək və qanunun nizamı ilə bunu qorumaqdır. 2013-cü ildən evlərin paylanmasına başlansa da, jurnalistlərin evə ehtiyacının olub-olmadığını çalışdıqları redaksiyanın redaktorları müəyyən edir. Bu redaksiyaların içərisində müəyyən bir münaqişə salmaq, və o münaqişə vasitəsi ilə maraqlı tərəflər formalaşdırmaq və maraqlı tərəflərlə jurnalistikanı idarə etməkdir bu. Bu, əslində, jurnalistikanın elə sıradan çıxarılması yoludur ki, jurnalistika bir daha özünə gəlmir bundan sonra. Yəni, o ev daimi var və növbəti evlər olacaq və qurbanlar sırayla düzülürlər, gözləyirlər ki, görəsən, növbəti dəfə kim sıradan çıxarılacaq?
Azərbaycan Prezidenti yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun keçmiş icraçı direktoru Vüqar Səfərli bu evləri dövlət əmlakı adlandırmışdı. Onun sözlərinə görə evlər siyahı tutulub, aparatla prezidentlə razılaşdırılıb və fondun idarə heyətinin qərarı ilə verilib. Bu ilin mayından Bakının Bibiheybət qəsəbəsində tikilən 3-cü jurnalist binası istifadəyə demək olar ki, hazırda tipli yazılar hökumət mediasında dərc olunsa da, onun paylanması ilə bağlı heç bir məlumat hələ də yoxdur. Jurnalistlər üçün tikilən 3-cü binanın özülü 2017-ci ildə qoyulub. Bir ilə hazır olan bina da daxil olmaqla, əvvəlki iki binanın adları mediada korrupsiyada, yeyinti məsələlərində dəfələrlə hallanıb. İqtisadçı Toğrul Vəliyev deyir ki, jurnalistlərə ev verilməsi ilə bağlı sərəncam 2010-cu ildə imzalanıb və rəsmi olaraq KİVDF təsdiq edib ki, birinci bina 22 milyon manata başa gəlib, ikinci binaya isə 40 milyon manata qədər pul ayrılıb. Üçüncü bina ilə bağlı isə çox məlumat yoxdur. Başqa bir məqam var ki, bu binaları tikən şirkət bir dənədir, Portos MMC şirkəti idi. Birinci, ikinci binaları tikən, üçüncü binanın bağışlayan. O şirkət 2019-cu ildə yaradılmışdı, 2019-cu ilin sonlarında və 2010-cu ildə elə bir ki, tenderin qalib gəldi. Rəsmi olaraq bu, əlbəttə ki, açıq tender vasitəsilə paylanır, amma necə olur ki, 2009-cu ildə yaradılmış şirkət 2010-cu ildə artıq qalib gəlir, bu bir qədər şübhəli məqamdır və təəssüflər olsun ki, tenderin necə keçirilməsinə dair bizdə də heç bir sübut yoxdur. Yəni, açıq keçirilmi, rəqiblər olurmu, iştirakçılar olurmu, hansı təkliflər olurmu ya yox. Evlərin tikintisində adı hallanan Portos İnşaat jurnalist evi MMC-lərdə audit yoxlamaların başlanması ilə bağlı ictimaiyyətə məlumat yayılsa da, sonrakı etap barədə məlumat verilməyib. Ümumiyyətlə, bu və ya digər suallarla bağlı KİVDF-nin yeni təyin olunan mətbuat xidmətinin rəhbəri İlkin Nadirovla əlaqə saxladıq. O isə heç bir məlumatı olmadığını dedi. Evlərin verilməsinə bağlı heç bir yeniliyi yoxdur. İnformasiyaları verməsi istə verin. Hər hansı bir yeniliyi olarsa ictimaiyyətə bu barədə məlumat veriləcəkdir. Tipi ev vermələr biz praktikada da gördük. Daha sonra onlardan bir gözlənti də yaradır. Yadımdadır, Əli Həsənov prezidentin ictimai siyasi şöbəsinin rəhbəri və prezidentin köməkçisi bir ara xaricdən bəzi blogerlər kütləvi şəkildə hökuməti tənqid edəndə o belə bir ifadə işlətmişdi ki, bəs ev alan jurnalistlər hara baxırlar, biz onlardan da gözləyirik reaksiya. Yəni, bu çox açıq şəkildə həm də bir minnət qoymaydı ki, sənə ev vermişəm, indi məni müdafiə elə. Bu praktika göstərdi ki, bu həm də bunu təşviq edir və hər kim desə ki, mən ev aldım və heç bir öhdəliyim qalmadı, bu inandırıcı olmur, çünki qarşı tərəf belə o öhdəliyi açıq şəkildə göstərir. Azərbaycanda bir çox müstəqil jurnalistlər kimi Seymur Kazımova da kirayədə qaldığı müddətdə hökumətdən ev alması ilə bağlı müraciət etməsini məsləhət görmüşdülər. O isə düşünür ki, jurnalistə kimsə ev hədiyyə etməməlidir. Əksinə, ölkədə elə bir şərait yaradılmalıdır ki, jurnalist özü ev ala bilsin. Hökumət bir dəfə ev verdi, ikinci dəfə verdi, üçüncü binadan da çox güman ki, verəcək. Amma bu, evsiz jurnalistlərin sayının azalmasını gətirib çıxarmır axı. Yəni, belə bir mexanizm həll tapmaq lazımdır ki, bu problem kökündən həll olunsun.